Moskva vilayətinin Ximki rayonunda yanan Mega Ximki ticaret mərkəzindəki Obi hipermarketinin konstruksiyasını möhkəmləndirmək üçün artıq gecə saatlarından qaynaq işləri aparılıbmış. Əldə etdiyimiz məlumata görə qaynaq işləri qazavadanlıqları və kommunikasiyalar olan qazanxanaların yanında aparılıb ki, elə onların da partlaması nəticəsində yanğın başlayıb. 8:58-də bizim yanğın söndürmə briqadasının dispetçerinin pultuna siqnal daxil oldu ki, ticarət mərkəzinin siqnalizasiya sensoru işə düşüb. Saat 6:19-da hadisə yerinə çatan yanğın söndürmə əməkdaşları binanın dam örtüyündə alovlanmanı qeydə aldılar. Ticaret merkezinde yerleşen hipermarketin ambarında səhər saatlerinde başlayan yangın kısa zamanda 17.000 kvadratmetre sahaya yayılıb. Hipermarket demek olar ki tamamıyla dağılıb. Hadise neticesinde bir nefer helak olub. İlkin ihtimallara göre yangına kısa kapanma sebep olub. Yangınla bağlı bütün ihtimallar dikkatli izlenir. Tezliyle yangınla bağlı yekun məlumat verilecek. Qəsdən yandırma hazırda en az ihtimal olan məqamdır. Yangından sonra hipermarketten yalnız burulmuş metal, səpələnmiş dağıntılar ve mağazanın adı yazılmış lövhə qalıb. Yangın barədə xəbərlərdən və Telegram kanallarından məlumat aldıq. Özümüz də yaxınlıqda yaşayırıq. Səhər saat 6-dan 8-ə kimi alovlar var idi. Moskva vilayətinin prokurorluğu yangın faktı ilə bağlı araşdırmalara başlayıb. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya bürosu, Moskva.